Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci ilin döyüş hazırlığı planına əsasən raket və artilleriya qoşunları bölmələrinin döyüş atışlı taktiki təlimləri başlayıb. Taktiki təlimlərdə döyüş texnikasının geniş tədbiqi ilə ərazidə nümunəvi döyüş atışları keçiriləcək. Təlimlərdə əsas səylər vətən müharibəsində əldə edilən təcrübə nəzərə alınmaqla real döyüş şəraitinə uyğun gündüz və gecə bölmələrin fasiləsiz idarə edilməsi, onların digər qoşun növləri ilə qarşılıqlı əlaqədə döyüş fəaliyyətinin təşkili üzrə praktiki vərdişlərin təkmilləşdirilməsinə yönəldiləcək.